Amerika Birləşmiş Ştatlarında keçirilən aralıq seçkilərinin ilkin nəticələrinə görə respublikaçılar öndədir. Səslerin sayıldığı bəzi dairələr üzrə ilkin nəticələr Nümayəndələr Palatası uğurunda mübarizədə respublikaçıların uğur qazandığını göstərir. Demokratların ənənəvi olaraq güclü olduğu ölkənin şimal-şərqindəki əksər dairələrdə, həmçinin qərb sahilində, xüsusən də Kaliforniya ştatında səsler hələ tam sayılmayıb. Respublikaçıların namizədləri üçün təbliğat aparan keçmiş prezident Donald Tramp artıq bir sıra ştatlarda səsvermə maşınlarının nə olduğunu bildirərək seçkiləri tənqid edib və tərəfdarlarını etiraz aksiyalarına çağırıb. Pentagon 2 Nassau hava hücumundan müdafiə sisteminin Ukraynaya verildiyini təsdiqləyib. Bu barədə Pentagonun sözçüsü Pat Ryder keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə Ukrayna silahlı qüvvələri artıq qeyd olunan komplekslərdən istifadə edir. Həmin ölkənin hərbiçiləri Avropada bununla bağlı təlim keçiblər. Ötən gün Ukraynanın müdafiə naziri Aleksey Reznikov da hava hücumundan müdafiə sistemlərinin çatdığını açıqlayaraq bu silahlara görə Norveç, İspaniya və ABŞ-a təşəkkürünü bildirib. İranın Rusiyaya kamikaz dronlarını verməsi ilə bağlı iddiaların diqqət mərkəzində olduğu bir vaxtda Rusiyanın Təhlükəsizlik Şurasının katibi Nikolay Padruşev bu gün Tehran'a səfər edib. Bu barədə TASS xəbər agentliyi məlumat yayıb. Məlumata görə Padruşev İranın Təhlükəsizlik Şurasının nümayəndələri ilə əvvəlcədən planlaşdırılan Rusiya-İran təhlükəsizlik məsələləri üzrə məsləhətləşmələr keçirəcək. Ötən həftə Tehran ilk dəfə Rusiyaya Ukraynıda istifadəsi üçün az sayda puya göndərdiyini etiraf etsə də, onların müharibə başlamazdan əvvəl göndərildiyini bildirib. Türkiyənin Bursa vilayətində binada baş verən yanğın nəticəsində 9 nəfər ölüb. Ölənlərdən 8-i 3-11 yaşları arasında olan uşaqlar, biri isə qadındır. Yanğın Yıldırım rayonunda yerləşən 4 mərtəbəli yaşayış binasında meydana gəlib. Hadisə ilə bağlı açıqlama verən Bursa valisi Yaqub Cambolat bildirib ki, yanğın mağazanın üstündəki binanın 2-ci mərtəbəsində Suriyalı bir ailənin yaşadığı mənzildə baş verib. Ölənlərdən 6 uşaq və ana bir ailənin üzvləri, 2 az yaşlı isə qadını bacı uşaqları olub. Yanğının isə odun sobasından közün döşəməyə düşməsi səbəbindən baş verdiyi ehtimal edilir. Nepalın Doti bölgəsində baş verən 6.3 bal gücündə zəlzələ nəticəsində 6 nəfər ölüb, 5 nəfər xəsarət alıb. Ölənlər arasında uşaqlar da var. Zəlzələdə bir neçə tikili, o cümlədən fərdi evlər dağılib. Nepalın seismoloji mərkəzinin məlumatına əsasən, yeraltı təkənlar yerli vaxtla gecə 2:12-də qeydə alınıb. Zəlzələnin episentrri Khaptad milli parkı arasında olub. Yeraltı təkənlar Nepalın paytaxtı Katmandu da, hətta Hindistanın həmsərhəd bölgələrində də hiss edilib.